Biz Tesir Dairesi'ni izleyirsiniz günde 2 saat. Biz Tesir Dairemizi genişlendiririk. 7 gün 24 saat. Qara qış, qar yağış, qan qarğış demədən. Daha məndən ayrılla, vermirlər. Qarış-qarış axtarışdayıq. Aldığımız xəbərin izi ilə gəldik, çıxdıq Astaraya. Çıxın, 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 çıxın. Gelin ki tək oradan. Üzləri güldürmək üçün, üzü küləyə qarşı yüksəklərə dırmaşırıq. Biz zamanla yarışırıq. Yalanlara dur deməyin zamanıdır. 2 saat üçün 24 saat var gücümüzlə çalışırıq. Təsir dairəsinin təsirinə düşənlər çox olub. Yığışdır o burada. Gelin çəkmir. Canlı efirdən sonra Sabirabadda gərginlik daha da artdı. Səyyarə hansı qərarı verdi? Ana kimdi, yaramin kimdi? Ged otur evində. O evində qaldı, yoxsa əziyyətlə tikdiyi evini tərk elədi? Onun öz cəzalarını çəkəcəkdi. Birazdan. Qaynanan sənlə bağlı mənə məktub göndərir. Reyhan xanımın məktubunu görək Riyad haqqında nələr? Fərqanənin anası məktub göndərdi. Məktubda 2 ildə axtarışda olan qadınla bağlı nələr yazılıb? Hələ bir səs yazısı var Fərqanənin. Deyirəm, atalar düz deyib. Utanmasan, oynamağa nə var? Övladlarını atıb gedən ananı tapmaq mümkün olacaqmı? Bir gün başını qaldıracaqsan ki, mən səninlə üzbəüz dayanmışam, bunu unutma. Birazdan. Hoş gördük. Nə gözəlsiniz. Aydınxan müəllim yanınızda oturanda işığı saçıran Şəfiqə xanım öz aramızdır. Hoş gəldiniz hamınız, hoş gördük. Çox sağ olun Şəfiqə xanım. Əslində hər şey, bax, yaxşı ola bilər. İnsanların ünsiyyətindən, münasibətinə. Bax, içəri girən kimi bir kəlmə söz insan üzərində, üzündə təbəssümü yaratmağa kifayət edir. Amma nədənsə biz ən yaxınlarımızla, doğmalarımızla evimizin içində bu ünsiyyəti qura bilmirik. Siz təsəvvür edin, dünən gecə saat 8-9 radələrinə qədər biz Sabirabadda polis idarəsində olmuşuq. Kərəm buradadır, indi gördünüz artıq gəliblər və mənə kifayət qədər də informasiya verib orada nə yaşanıbdır. Biz bəzən hər şeyi yaxşı edə biləcəyimiz halda, bir ailəni xilas edə biləcəyimiz halda, dünəndən hər kəs mənə yazır, Lalə xanım, bilirsiniz, başa düşə bilmirəm. Mən tamaşaçımı çox sevirəm, amma tamaşaçı bunu yazarkən düşünür yazırmı, yoxsa sadəcə yazım deyə mi yazır? Yazır ki mənə, Lalə xanım, bu ailəni dağıtma. Allah Allah. Ailədən ailə çıxmaz. Allah Allah. Çıxmaz ondan ailə. Bu ailəni... Necə yəni? Mən özür istəyirəm. O tamaşaçıya deyin ki, səni də ərin basdırsın torpağa. Sən də ərin bir dənə balığın başından örtüb, başı divara vursun. 12 yaşında qızı ərə versin, onda sən qalarsan ondan yaşayır. Deyir ki, bu ailəni dağıtma. Apar oğlanı ver, kişini də, indi o rabini. Ver, içkidən müalicə elətdir, qadını da müalicə elətdir. Çünki iki uşaq, bu iki tərəf də uşağı itiribdir. Psixoloji durumlar, əzizlərim, axı siz çox yaxşı bilirsiniz ki, könüllü istək olmadan... Mən gedib heç kimi gətirib müalicə elətdirə bilmərəm. 2 yaşında qızını nişanlayanda onda da uşaq itirmişdi. Yəni, onda da psixoloji problemi var idi. Bu adam içki düşkünüdür. Mən bunu özüm istəyərək müalicə edə bilmərəm.
Heç lazım da deyil müalicə. Və bütün yaşananlardan sonra onlar o evdə qaldılar mı? Yoxsa çıxıb gəldilər mi? Sualının cavabını biz sizə verəcəyik. Amma bircə onu demək istəyirəm ki, saat 9 radələrinə qədər polis şöbəsində olublar, qaynana da gəlib, qayın da gəlib, ər də orada olub, qarşı tərəf olaraq səyyarə də orada olub və səs də kifayət qədər yuxarı ucalıb. Ramin üçün müalicə almağı təklif etmişik öz hesabımıza. Raminin belə bir razılığı yoxdur. Onun içki düşkünlüyündən getmək ki, söhbən. Daxili eybəcərdir, daxili qaranlıq. Bəzə tamaşaçılar unudurlar ki, biz bir çox problemi, yəni ailələrdə olan problemləri ümumiləşdirib bir proqramda o məsələ haqqında danışırıq, düzdür mü? Bizim bu buraxılışımız, bir neçə buraxılışımız Ramilə aid ola bilər, o ailəyə aid ola bilər. Amma biz ümumiləşdirib bunu danışırıq ki, digər ailələrdə bu problem var. Yaxşı, birini biz kömək elədik. Apardı, müalicə elədi. İkisini deyək ki, Şəfiqə xanım məhkəmədə uddu işi. Bu bir deyil, iki deyil, onlarla belə ailələr yaranıb. Biz bu ictimai müzakirəni onun üçün eləmişik, düzdür mü? Onun üçün açırıq. Problem ondadır ki, bax, tamaşaçılar bunu anlaya bilmirlər, istəmirlər anlamağa. Bu çox güman ki, yəni ki, tamaşaçıların özünün... Tamaşaçıların hamısına aid deyil. Tamaşaçıların böyük əksəriyyəti belədir. Niyə? Bizim verilişin YouTube, baxın, variantının altında nələr yazmırlar. Biz onları anlada bilmirik ki, ay yoldaşlar, biz özümüzdən danışmırıq, biz o adamlardan danışmırıq. Məsələn, keçən əvvəl bu xanım haqqında mən kəskin fikirlər söyləyəm. Bilirsiniz. Axı, sırf bu xanıma aid deyil, ümumiləşdirib deyirik. Onlar var, o xanım bura gəlib köməyə. Sən niyə ümumiləşdirirsən, hamısına o xanıma aid deyil? Çünki bu xanım kimi digərlər. Lazım deyil, sən o başqalarına deyil, o xanıma deyil onu. Şəfiqə xanım, siz peşənizlə bağlı fərdiləşdirirsiniz. Xeyr, bəli, elə fərdiləşdirirsiniz. Fərd gəlib mənim yanıma. Biz yalan. Deyir, mənə kömək elə. Təhsil dairəsinə fərd gəlib. Sən oturub hamını birləşdirib deyə bilməz. Lala xanım, təhsil dairəçi bir verilişdir. Həftədə bir dəfə də geçsə. Lala xanım bir ailənin bir problemini həll eləyə bilər. Amma bu ailələrin sayı axı çoxdur. Çox, çox problemləri həll eləyə bilər. Bir problemi yox. Eləyir də. Bəli, eləməyə çalışırıq. Maksimal. Biz yaxşı tərəfə həll etməyə çalışırıq, amma bəzən bizdə alınmır, çünki yaxşı heç bir nüans olmur. Bu, dünən Fərqanənin anasının mənə göndərdiyi məktubdur. Mən başlayacağım bu məktubu səsləndirməyə və buradan bir xəbər də vermək istəyirəm diqqətli izləyici üçün ki, o gün spirtli içki uşağa içizdirir deyə qınanılan ata dünən məhkəmə prosesi kimi dəvət olunmuşdu. İndi mən bilmirəm, orada nəyə əsaslanıb dərhal o məhkəmə prosesi keçirilib ya nəsə. Axır ki, ifadə vermək üçün ora çağırılmışdı. Bilirsiniz ki, biz həyəcan təbili çaldıqdan dərhal sonra həm polisin reaksiyası oldu, həm məhkəməyə çağırıldı. Və nəticə nə oldu? Anar, ata cəzalandırıldı mı? Yoxsa... Bütün bu görüntülər öz doğruluğunu, həqiqətini əks etdirmədi mi? Bütün bunlarla bağlı cəzalandırılmalıydı mı? Baxaq görək. Baxaq görək cəzalandırılıb, yoxsa yox. Mən indi izləyiciyə ətraflı məlumat verəcəm. Amma birinci istəyirəm bu məktubdan başlayım. Riyadı bağlayın. Çünki qaynanasının göndərdiyi bu məktub məhz Riyadla bağlıdır. Dəyərli izləyici, diqqətli izləyici, sevgi dolu izləyici... Ürəyi yumşaq izləyici, bir tək ayaqlı anaya ürəyi tab gətirməyən izləyici, Fərqanənin yerini bizə tapmaqda kömək etməyə çalışır. Və bəlkə də yaxın günlərdə mən Fərqanə tapıldı sözünü deyəcəm. Çünki biz bütün gücümüzlə, baxaq, biz bütün gücümüzlə Fərqanəni axtarırıq. Bir daha fotosunu ekrana gətiririk. Fərqanə 2 az yaşlı uşaq anasıdır. Onun uşaqlarından biri məktəbə, biri isə bağçaya getmək üçün sənəd ananın şəxsiyyət vəsiqəsinə ehtiyac duyur. Və biz bu vəsiqəni ondan almaq üçün Fərqanənin axtarışını davam etdiririk. Və mən
Keçen dəfə Reyhan xanımla danışanda adama dəfələrlə dedim ki, siz onun yerini bilirsiniz, bilirsinizsə bizə deyin. Amma gedişat onu göstərir ki, bu qadın onun yerini bilmir. Bilmir. Bilmir və özü də qızından yanıqlıdır. Əlacı olsa onu qızlıqdan belə silə bilər. Reyhan xanım yenidən efirə qoşulacaq, amma bundan öncə həyat yoldaşının axtarışı üçün müraciət edən Riyadı. Birbaşa görüntülü bağlantısını yaradaq. Görək qaynana göndərdiyi məktubda nə yazılır və bu məktub gerçəkdirmi? Riyad, eşidirsənmi məni? Riyad, Mehriban xanımın oğludur və Fərqanənin axtarışı üçün bizim studiyadadılar. Riyad, eşidirsənmi məni? Bəli, bəli, eşidirəm. Riyad, qaynanan mənə məktub göndərir. Mən bu məktubla yaxından tanış olanda, mən düşündüm ki, mənə ürək sözlərini yazıb. Amma mən bu məktubla yaxından tanış olanda görürəm ki, bu məktubu sən yazmışsan, Riyad. Sən yazmışsan. Mən yazmışam. Bəli, bəli, sənin burada imzan var. Məmmədov Riyad, sən deyilsən? Mənəm. İmza. Tarixi deyim, bəlkə xatırlayarsan məktubda nə yazmışsan. Buyur. 2016-cı ilin dekabrın 8-i. Nə baş verirdi, nə yazmışsan? Qaynanaya. Nə məktub yazmışdın? Mən məktub yazmamışdım. Bu, orada onlar mənim dilimdən kağız almışdılar ki... Yaxşı, iltizam deyək də, bu düzdür. Belə evdə heç kim, heç kimdən iltizam, bu rəsmi bir heç nə hesab olunmur, amma sübut kimi göndəriblər mənə. Oxuyuram yazılanları, yazmışam mı, doğrudur mu, deyil. Mən Məmmədov Riyad, Məmmədağa oğlu, Bakı şəhəri, Xətai rayonunda qeydiyyatda olan, onların küçəsinin adı, kəndində yerləşən Zeynalov Cərrahın evinə gəldim. İltizama baxın, nöqtə vergül. 8 dekabr 2016-cı il tarixində Cərrahın qızı Quliyeva Fərqanəni götürüb Nizami rayonunda Qara Qarayevdə kirayə tutduğum mənzilə apardım. Hal-hazırda 9 aydır bir yerdə yaşayırıq. Qeyri-rəsmi nigahda yaşayırıq. Və bax, maraqlısı buradan sonra başlayır. Çünki söz verirəm deyir, nəyə söz verir? Hal-hazırda 9 aydır bir yerdə, qeyri-rəsmi nigahda yaşayırıq və söz verirəm ki, bir ay müddətində boşanma işlərini həll edib qanuni nigah kəsdirəcəm və bütün cavabdehliyimi öz üzərimə götürəcəm. Riyad, sən özün mü boşanacaqdın, yoxsa onu mu boşatdıracaqdın? Onlar mənə şərtlər qoymuşlar qabağımda ki, mən onu bu cürlə boşatdırım. Yəni, mən başa düşə bilmirəm. Fərqanə belə sənin çox sevdiyin, belə rədd edə bilməyəcəyin bir varlıq idi ki, sən oturub qaynana evində sanki polizə iltizam yazırmışsan kimi şərtlər qəbul edirsən. Bəli. Bir icazə verin, mən bir kəlmə söz deyim. Deyim, məktubun dalı var. O birinci dəfə getdiyim müddətdir. Bu birinci dəfə mən dünən nəyə dediyim kimi getdiyim vaxtı. O müddətdə də orada mən şeydə idim. Həbsdə mi? Cəzam var idi, cəzam var idi mənim. Bunlar da mənə həbs oldu gəlirdilər orada ki, səni 100-200 yığacaq, səhər tuturacaq, gəlmirsən, bizim əmliyəniyirsən, döyülmüşsən, zirmirsən, evlərində idim. Bir dəqiqə deyən, niyə tutturmalıydılar səni? Nə? Niyə? Orada ki, sən gəlmirsən, öz başına çağırıblar, mən ora, mən öz başına durub ora gedməmişəm. Mən o evə öz başına gedməmişəm. Bax, sən burada yazırsan ki, bir ay müddətində boşanma işlərimi həll edəcəm. Sən evli idinmi ki?
Yok, boşanma işi mi yok, hep boşanma onun işi mi? Ha, sen kızı boşattın. Bəli, kızın boşanma işini həll edəcəydin. Onlar özleri böyle ağırlı adam olsaydı ve boş olduğu yazanda fikir verer, fikirleşerler ki ben kimim ki o boşanma işini halledeyim bir ay bir ama yazan da sensen de bir yani incime o ağılsız dediğin tarafın biri de bu taraf. Bu boynumu alırım. Görsünüz dediniz. Ben dedim ki ben yazmışam onu. Yani bu sendir. Çünkü ben düşündüm ki sen diyebilirsen ki yok bana imza attırıblar yazı özlerini ama sen dersen yazmışam. Yok ben onu başımı soludur. İndi yine ayağımda kandal var. Bu adam öyle ömürde hapislerde böyle geçirdi. Bu demek düz adam değil de özü. Ama Lara Han, Riyad Bey de deyir ve burada oturan Hürmetli Şefkat Hanım da deyir ki seni hamlayıblar, yazdırıblar zat. Mən əksinə müdafiə elə qızı, müdafiə elə. Çox böyük hörmətim artdı. Bu adamlar öz qızının taleyi ilə oynamamaq üçün aydın xan adamı çağırıblar. Bir dəqiqə, İstəyirsiniz mən bunu bu dəqiqə bax belə. Bunun nə qüvvəsi var? O qüvvədə var. O məhkəmədə sənə sayılır. Nəsənə sayılır. Harda? Nəsənə. Artıq görüntülər, səs yazıları belə sübut kimi qəbul olunur ki, Şəfqət aydan sonra mən onu imzalamışam. Deməli bunlar arasında hansısa problem olub ki, 9 aydan sonra bunu evə çağırıblar, deyiblər ki, qardaş, mən öz qızımın taleyini ikinci dəfə oynamaq istəmirəm. Üzarda bir dəfə ərə getmişdi, problem yaşamışdı. Ona görə nə belə? İkinci dəfə, sən bununla evlənmək istəyirsən. Bir dəqiqə, uşaqlar, bir dəqiqə. Nə demişdi? Riyadə deyiblər ki, get, boşanma məsələsində əşdik ki, bu qadın Fərqanə evli ola ola Riyad səninlə yaşamasın. Ya formal, ya qeyri-formal. Lale xanım. Nə pis ki? Hüquqi marifçilidir. Siz bunun tərəfində olmalısınız. Kimin tərəfində? Həmin valideynlər. Bir-bir danışalım. Mən də bir söz. Riyad buyur, Riyad cavab vermək istəyir deyəsən. Mən sözüm bir kəlmə söz demək istəyirəm ki, siz əvvəli burada indi nə eşidirsiniz? O məktubu göndərib onu ki, mən yazmışam. Tamam, mən yazmışam. Mən boynumdan atmıram, yazmıyım. Amma nə şəraitdə yazmışam, onu nə siz yanımda olmuşsunuz, nə qeyri biri olub orada. Görüb ki, mən nə vəziyyətdə yazmışam onu. Riyad, sən boyda oğlana məcbur nəsə yazdırmaq olar. Mən boyda oğlandan söhbət gedmir, mən boyda oğlandan söhbət gedmir. Mən canımdan da keçən insanım, yəni mən elə bir adamam ki, gözüm qorxmur mənim heçliyidən. Bunların prosto sadəcə mənim oradan çıxmağıma görə mən variant axtarıb, bunlar dedilər, hə, qol çəkdim. O indi, onlar düzü danışmırlar, mən necə öz başıma görəm. O qarabın kəndini mən orada doğulub böyümüşəm ki, mən oranı tapmışam öz başına. Məni kim gətizdirib ora? Yant axtarılmış, onun üçün bunu yazır. Ayd Riyad, öldürürdülər olar sən orada. Asırdılar sən orada. Səni tuturdular orada. Sən qız olub qız qaçırtmışsan, 7-ni yaşına çatmayan uşaq qaçırtmışsan. Sən neynəmişsən ki? Neynəmişsən? Sən ərini uşaqlarına atan və Bakıya qaçan, niqahda olan bir qadın səndən gəlib təzdən başlayıb yaşamağa. Sən burada nə günahın var idi, onu yazdırdın. Nə günahın var idi? Bəli. Biletimi almışlar əlimdən, vermirdilər. Mən sənətlərimi almışlar orada əlimdən, vermirdilər. Baxın, adam deyir ki, mənim sənədlərimi almışdılar, əlimdən vermirdilər. Mən belə bir şeyin olacağına inanıram. Olur bəzən, sənəd ələ keçdi, şantaj vasitəsi. Tamam, bağlantı kəsildi, məktubun ardı var. Amma Riyad bağlantıda olanda mən məktubun ardını səsləndirəcəm. Ona görə də gözləyirəm, bağlantı yenidən alınsın. Buna qədər 3 yaşlı Məhəmməd balamızı bura dəvət edəcəm. Təranə xanım, dünən necə danışmışıqsa Narınc İnkişaf Mərkəzindən, bugün bu mərkəzə yazılmaq üçün artıq gələn var. Xoş gəlmişsiniz, gəlin, hanı mənim Məhəmmədim? Məhəmmədi gətirin görək, Təranə xanım, siz də yaxınlaşın, nənəsi də gəlsin, görək nə problemi var Məhəmmədin. Mənim bildiyim qədər Məhəmməd az aşın duzu deyil. Deyilmi? 70% hiperaktiv belə evi altının üstünə gətirməyə kifayət eləyir. Danışın, görüm, nədir Məhəmmədin əsas problemləri? Problemi odur ki, axşamız xeyir. Abatınız xeyir. Şey edib, uşağımla
Düzü anasını sizin sayenizde sağladık diyene. Ümid elədim ki onun balası da... Mikrofonu yaxın tuta. Ümid elədim ki onun balasına da bir keçirdik də bu həkimlərdən. İnşallah. Anası var, düzəldirsə balası da balası düzələr. Balası da düzəldir. Görün nədir, nə problemdir. Bəlkə də əsəbidir, bəlkə də neysə var. Düzü anasının o boydan problemlərinin içindən Nazlı xanım Allah var elə sonunda. Sağaldıbsa... Dedim bu balasına da bir sizdə kömək. Bizim həkimlər, psixoloqlar hamısı ən üst səviyyə olduqları üçün bunu həll edəcəklər. Nədir sizə ən çox incidən? Ən çox incidən onun axşam yatanda. Gəl görüm ay kişi bala. Gəl. Hiperaktivliklə burdan ver. Nazı, ərköyünlüyü. Gəl bura, gəl Məhəmməd, gəl. Məhəmmədin əslində 3 yaşı var, amma danışdırım görün heç 3 yaşlı bala. Məhəmməd necəsən? Yox. Nə? Küstün. Məhəmməd, kimdən küstün? Yaxşı, onsuz da biz öyrəşmişik. Uşaqlar ilk dəfə belə gəlirlər, sonra elə qəşən səliqəli. Kimdən küstün? Yaxşı, bəlkə də məndən küsübdür. Hiperaktivlik, baxın, 3 yaş var, amma 1 yaş səviyyəsində ya danışar, ya danışmaz. Bax, belə bir vəziyyətdədir. Yəni, görünən odur ki, bir nöqtədə problemimiz yoxdur, bir neçə nöqtədədir. Ona görə də sizin inkişaf mərkəzinə ehtiyac duyulur. Bugün gəldilər, yəni müraciət elədilər. Müayinəsi də keçirilib, özünüz görürsünüz. Yəni, möcüzəvi aparatı bütün rənglərdən belə deyək var. Ən çox da görürsünüz təpə nahiyəsində. Hiperaktivlik, diqqət əskiliyi sindromu var və inkişaf geriliyi əsasən. Duyu bütünləmə, sensor inteqrasiya pozuntuları var. Nitq ləngiməsi var. Amma oğlumuz belə deyək, terapiyalarımıza yatqındır. Yəni, bugün gəldi xanım, bizim belə deyək, bizi qorxuzmaq istəyir yəqin. Qorxdum mən. Oyun oynamaq istəyir. Yəni, tam belə deyək, bizim baxca tipli inkişaf mərkəzimizə uyğundur. Bəli. İnşallah həm aparat terapiyalarımız olacaq, həm üzgüçülük, belə deyək, su terapiyalarımız. Ümumi götürəndə bütün psixiyyilik inkişafının və sensor inteqrasiya pozuntularının öhdəsindən gələcək. İnşallah. Və oğlumuzun, belə deyək, kompleks terapiyaya ehtiyacı var və inşallah ki, bir, maksimum 2 ay ərzində inşallah Məhəmməd həm danışacaq. 2 aya biz fərqli Məhəmməd görəcək. Bəli. Məhəmməd. Kompleks terapiyaların nəticələrində belə də olacaq. Yəni, əminəm. Yəni, fikrini görürsünüz, indi bax çatdıra bilmir. Əslində, anlama, qavrama var, amma o etapı keçəmir. Bir yaş, 3 ay səviyyəsindədir. Baxmayaraq ki, 3 yaş olacaq bizim Məhəmmədin. Yəni, bu, görürsünüz, agresivliyi yaradır. Nitkini, tam fikrini çatdıra bilməmək. Hiperaktivliyi də buna maniyyət öyrədir. Yəni, bir problemi yox, bir neçə problemi var. Biz buna buket problem deyilir. Və ona görə də bizim mərkəzimizdə kokteyl üsulu ilə yanaşmamız olacaq. İnşallah bütün terapiyalarımıza aktiv qatılacaq. Nənəmiz də söz verir ki, vaxtında aparıb gətirəcək. İnşallah ki, Məhəmmədimizi danışdırıb bura, siz demiş, sakit, suallarımıza cavab verə biləcək səviyyədə gətirəcək. Artıq təsəvvür edirəm ki, o bura necə gələcək. Çünki mən Narınc İnkişaf Mərkəzinə inanıram. Məhəmməd, kimdir o? Sənsən? Deyil, Məhəmməd. Nə qəşəngi oğlandı bu. Məhəmməd. Adın nədir? Məhəmməd. Aşıq olmazsan? Denə əlbət. Nənədir? Yaxşı, sənlə mən danışaram. 2 ay sonra Təranə xanımın rəhbərliyi ilə orada bütün prosedurlardan keçəcəksiniz və bu videonu 2 ay sonra təkrar izlədəcəm ki, özünüz də o fərqi bir daha yaxşı görəsiniz. Özü də gəldi, gördü, bugün gəldi bütün. Getmişik, görmüşük, zərrə söz ola bilməz. Görürsünüz, açılış həmən dəqiqə səs-küy saldı və onun işləri ışığına gələnlər oldu. Uğur arzuluyuram sizə və balamızı tam sağalmış vəziyyətdə inşallah burada gözləyəcəm. Maşallah, biz bir neçə dəqiqə artıq görün, bütün günü bu evdə hiperaktiv uşaqlarla qalmaq və yaşamaq var. Qatı bəlğəm, bronxlarda spazm, qıcıqlandırıcı öskürək sizi narahat edirsə, o zaman bronxanat şərbəti və bitki çayı T-bronx istifadə edə bilərsiniz. Təsir dairəsinin baş sponsoru Herbaflora təqdim edir. Tərkibi bitki və bitki ekstraklarından ibarət olan Herbaflora istehsalı T-bronx çay və bronxanat şərbəti bronxlardakı spazm aradan qaldıraraq qıcıqlandırıcı və
boğucu öskürəyə son qoyacaq. Herbaflora istehsalı təbii tərkibli məhsulları bütün aptek və fitoklublardan əldə edə bilərsiniz. Azərbaycan Tibb Universitetinin ağız üçənə cərrahiyyəsi kafedrasının doktoru Sənan Xankişiyev diş implantasiyası 3D gibrid metalsız keramika dişlərinin hazırlanması, diş ətinin çənənin plastik cərrahiyyəsi, diş çənə əriliyinin müalicəsi, sümü köçürmə əməliyyatlarını həyata keçirir. İştahsızlıq, ürək bulanması, qusma ağızdan suyun axması, ishal, qəbizlik, yuxunun pozulması, dişlərin qıcanması bu kimi əlamətlər qurd xəstəliklərinə aiddir. Əgər sizdə də yuxarıda sadalanan hallar varsa, parazitolgen şərbətindən istifadə edərək bütün növ qurdlardan xilas ola bilərsiniz. Parazitolgen şərbətinin tərkibi tam təbiidir, əks təsiri yoxdur. Oftalmoloq cərrah doktor Günay Əliyevanın rəhbərliyi ilə miopiya lazer mərkəzi uşaq və yeniyetmələrdə artan göz zəifliyinin qarşısını alır, eynəkdən tam azad edir. Mərkəzdə artikritoloji gecə linzaları tətbiq olunur. Hal-hazırda Amerika Oftalmoloqlar Akademiyasının illik toplantısında iştirak etmək üçün Günay xanım Amerikada səfərdədir. Yeniliklərlə onun yolunu gözləyirik. Və aksiyalarımız haqqında sizə məlumat verək. Mədə bağırsaq, qaraciyər, öd kisəsi, mədaltı vəzin bütün növ xəstəlikləri, o cümlədən hepatit viruslarından əziyyət çəkənlərin nəzərinə deyirik. Əziz Gəncə-Lənkəran sakinləri, gastroenterolog, hepatolog, endoskopist Nazlı Qasımova 20 oktyabrda Gəncə şəhərində DNK tibb mərkəzində, 3 noyabr Lənkəranda Da Vinci klinikasında pasiyent qəbulu həyata keçirəcək. Nazlı Qasımova ilk dəfə Gəncədə DNK klinikasında endoskopiya müayinələri, yəni ki, o zondu udursunuz. Bax, o müayinələri, o prosedurları həyata keçirəcək. Qəbula yazılma İstanbul Enes Klinikasının endokrinologiya şöbəsinin müdiri endokrinoloq Sevinc Əhmədova tərəfindən şəkərli şəkərsiz diabet, hamiləlik diabeti, tiroid piyləmi, artıq çəki, sümü əriməsi, insulin dirənci kimi xəstəliklər müalicə edilir. İstanbul Enes Klinikası daim sağlamlığınızın keşiyindədir. 20 oktyabr tarixində Sevinc Əhmədova Gəncədə Şans Klinikasında, 27 oktyabrda isə Lənkəran şəhəri Da Vinci Klinikasında olacaq. Lux International Hospital və Inclusive Organization Company-nin birgə təşkilatçılığı ilə Leyla Bayramovanın təqdimatında Rayı Oktyabr adlı süd vəzik hərçəngi olma mövzusunda seminara xanımlarımızı dəvət edirik. Marifləndirici seminarda iştirak edən xanımlardan seçilən 20 nəfərə süd vəzi müayinələri ödənişsiz olacaq. Leyla Bayramova həmçin 20 oktyabrda Lənkəranda Da Vinci klinikasında, 30 oktyabrda isə Bərdəroyun Ömürdən Pay klinikasında pasiyent qəbulu həyata keçirəcək. Narıncı İnkişaf Mərkəzinə uşaq qəbulu başlayıb. Açılışı özəl bir ay müddətinə aylıq paketləri 50%-ə qədər endirimlər mövcuddur. Xüsusi qayğıya ehtiyacı olan balalarımız üçün bağça tipli Narınç İnkişaf Mərkəzinə əqli geriliyi olan, inkişaf etapları ləngiyən, yaxşı danışa bilməyən, autizm spektri olan, öyrənmə çətinliyi olan 10 yaşa qədər uşaqlar müraciət edə bilərlər. Əziz Gəncəlilər 31 oktyabr tarixlərində aritmoloq, kardioloq doktor Günay Rəhimova Gəncədə pasiyent qəbulu həyata keçirəcək. Ürəkdə ritm pozuntuları, ürək çatışmazlığı, ürəyin işemik xəstəliyinin konservativ müayinə və müalicəsini həyata keçirəcək. Əməliyyatlar icbari tibbi sığorta əsasında həyata keçirilir. Qəbula yazılmaq üçün əlaqə nömrələri ekranda. Bəli, qəbullara yazılın, sağlam olun deyirik hər zaman əziz izləyicilərimiz və çalışın heç vaxt əlinizə qələm alıb məcburi kiməsə iltizam yazmayasınız. Eşidirəm səni, Riyad. Məktubun ardı var, ardını da oxuyacağım. Özün yazırsan ki, mən bir ay müddətində boşanma işlərini həll edib, bu qıza qanuni nigah kəstirəcəm və bütün cavabdehliyi də öz üzərimə götürəcəm. Lalə xanım, icazın bir söz deyim. Yaxındayım. Mən studiya gəlmək istəyirəm. Sevə-sevə. Mən studiya gəlmək istəyirəm. Gəl. Adətən biz hamını dəvət edirik. Özün gəlmək istəyirsən, gəl, qapılar, bacalar açıq. Gəl, bir gün Fərqanə də bura gələcək. Heç onun gəldi, gəlmədi, o mənə maraqlı deyil. Onun gəlməyi, gəlməməyi lazım deyil, heç ehtiyac yoxdur. Mən sənətlərə görə gəlmişdim. Rast onlar belə şey eləyirlər, mən bunu özlərinə sübut kimi atırlar. Mən gələr, gəlirsənsə, vaxt itirmə. Mən səni, yəqin ki, sən bizə bir yarım saat, 15-20 dəqiqə çatarsan mı, Riyad? Bəli. O zaman bugünkü verilişə çatırsan, dur gəl, vaxt itirməyək səninlə. Dur gəl. Mən məktubun o zaman ardını da oxumaq istəyirəm. Gələndə özü danışar. Cavabdehliyi öz üzərimə götürürəm. Sonda yazır. Öz imzamla təsdiqləyirəm.
Yazdığım müddətdə mənə heç bir təzyiq olmadan. Bunu Allahım. Yəni heç o məhkəmə otaqlarında, heç o polis otağında bu cür təzyiq olmur və s. detallara varılmır. Yazılmır. Səhv eləyib ki, ama, bu ərzəni yazmaq məcburiyyətində qalır. Elə şər atırlar ki, bəzən. O, digər valideynlər üçün də bir nümunə olmalıdır. Başladı öz uşaqlarınızın taleyi ilə oynamıyor. Ay, aydın xan, mən kızı kəsim, bu nə rol oynayıram? Oğulların taleyi ilə oynayanda, borc alıb, bir də gəlir. Boş-boşuna yazmıyor. Borc alıb, borc verəndə. Səhv eləyib o. Borc alıb. O kızın qarşısında nə səhv eləyib, nə zibil olmuş, bunu yazıb. İndi gəlir də, artıq daha gür axmağa başlayacaq. Bütün doğrular açılıb töküləcək. Bəli, Mehriban xanım. Bəli. Mən də onun qızı mənim evimə girən vaxtı, mən gəlir onun dilindən kağız alardım ki, yazdırardım ona ki, sən mənim evimə gəlmirsən öz ayağınla. Görünən budur ki, necə salam verirlər, elə də cavab verməlisin. Məsələ ondadır ki, dünənləri, Pərvanədir, kimdir? Zəng elədi bura, dedi ki, Fərqanə. Mən dedim ki, onlara, qızın anası, mən, Reyhan, mən dedim ki, onlara bu qızı almayın. Bu qız da bədbəxt olacaqsınız. Demədi, zəng elədi, dedi. O orada, buraya, bura zəng elədi. O lazım deyir, Lalə xandan sorur, cəmaqdan sorur. Anası bilməkdə olur. Deyən görün. Dedi ki, o bura almayın onu, o sizə bədbəxt eləyəcək. Ona görə ki, ucarda da iki uşağın qoyub gəlib. Və mən ona yalvardım, get uşağımın dalıcan. İstəmədi uşağı, atdı uşağı. Mən dedim, bunları da atacaq. Bunu ana dedi. İndi ana, bunu sizə göndərməkdə məqsədi nədir? O da maraqlıdır. Özü bir qədər sonra bu suala cavab verər. Suyu bulandırmaq, gəh bu tərəfə danışır, gəh bu tərəfə danışır. Qızın anası. Ana özü qoşulsun. Məncə Fərqanə qoşulmalıdır və bizim cəmiyyətin səsi olan hörmətli vəkilimizin ona qarşı iddiamlarına cavab verməlidir. Fərqanə qoşulmalıdır. Fərqanə haqqında mən 5 gündür axtarıram deyirəm. Fərqanəni mən tapandan sonra elə qəşən qoşulacaq. Olsun da qoşulmalıdır və qoşulacaq. Gizlən paç oynasın, oynayan vaxtıdır. Lara xanım, mən istəyirəm hörmətli Şəfqə xanıma bir sual verim. Buyurun. İcazı verirsiniz. Buyurun. Şəfqə xanım, kim öz rahat evindən, öz uşaqlarını atıb qaça? Allah mənə səbir versin. Akşi, birinci ərindən də qaçıb bu adam. Ucarda iki uşağını qoyub qaçıb, qızı artıq ərə gedib, qızının da uşağı var, bu artıq nəvədir. Gəlib özün, necə deyim, necə, lap xalq dilində deysək, soxuşdurub buna, bəli, gedib buna, bu da sadəlib, bir dən, sadəlib bir insan. Kim? Bunu bu gedə? Nə danışırsınız? Qulaq açqına. Siz ciddisiniz? O tutulmaq, mutulmaq, bura aidiyyatı yoxdur. Siz fikrinizdə ciddisiniz? Ailə, bəli, ailə həyatı tamam ayrısıydı. Siz ciddi deyilsiniz məsələdə, icazə verin. Vurulub buna, qulaq açqına, sual verdin qulaq. Buyurun. Vurulub buna. Bu da götürüb onu ana bilmir, heç kim bilmir, gətirib evə, bunu arvad eləyir. Mən sizlə razıyam, Şəfqə xanım, dediklərinizin üstünə bir şey də deyir. Bəli. Ana iddia edir ki, Riyad gəlir deyə mən artıq açacam hər şeyi. Açın, açın. Açıb danışacaq. Bəli. Ana iddia edir ki, Riyad onun qızının qolu üstündə, yəni dərisi və bədəni üstündə, siqaret kötüklərini söndürür. Ana iddia edir ki, Fərqanəni Riyad içki içməyə məcbur edirmiş. Bu kimi iddialar var. Amma mən o zaman soruşmaq istəyirəm. Bəs o zaman niyə deyirdi ki, almayın onu? Mənim qızım bədbəxt deyəcək. Digər tərəfdən bir sual vermək istəyirəm. Əgər deyilən düzdürsə, o zaman nəyə görə o bardan çıxırdı bu qadın? Ondan barda tanış olur. İçki içməyən qadının barda nə işi var? Bu onun üçün yeni... Riyad indi. Riyad indi. Yəni, qınayarlar bəlkə məni buna görə. Qadın uşaq Riyad kişidir. Kişi gedəcək. Çox xayş eləm. Siz yavaş-yavaş Şəfqə xanımın təsiri altına düşürsünüz. Siz hər zaman, siz bizimlə birlikdə, Şəfqə xanım məni təkliyəndə, həmişə siz mənimlə birlikdə xanımların hüquqları uğrunda sona qədər mübarizə aparmaq. Hansı xanımım? Mən demirəm ki, mən Fərqanə üçün mübarizə aparmaq. Əgər bir valideyn qızının taleyindən qorxubəm,
öz gələcək kürəkənini çağırıb. Hansı ki deyirsiniz, əllərində bir söz demək istəyirəm. Kağız alırsa, Aydın Xəmbəli, bir söz demək istəyirəm. Fərqanə kimi iki uşağını Ucarda, bir nəvəsini Ucarda, iki uşağını Şabranda, indi də bilmirəm harada neçə uşağını, atan qadını həyatı boyu müdafiə etmərəm. Çox sağ ol, aldı. Gerçəyinin də olmasından asılı olmayaraq. Mən müdafiə edirəm onu. Dörd uşağı müdafiə edirəm. Allah xətrinə, Allah xətrinə. Allah xətrinə, xayiş edirəm. Biz sizinlə birlikdə burada tibbi arayışla yanaşı, psixoloji arayışın alınması ilə bağlı bizim qanunvericilikdə dəyişiklik deyəndə bir nəfər baxdı. Bizim qanunvericiliyimiz də, nə bilim, qanunlarımız da haqqı müdafiə edir. Dünən mən onun birinci baldızı ilə danışmışam. Onun birinci baldızı mənə deyir ki, o çıxıb gedəndən sonra illərimiz getdi uşaqların psixoloji travmalarını götürmək üçün. İllərimiz getdi. Nəysə. Əminat verə bilməz ki, Fərqanə birinci əlindən sonra psixologiyası pozulmuyor. Bir dəqiqə üzr istəyirəm. Dostlara keçməmişdən qabağa. Mən Azərbaycan bu tamaşaçılarına, bizim belişə baxanlara müraciət edirəm. Harada evdən qaçan var. Ərin, uşağın, atan var, onların hamısı Aydın xan qəbul edir. Aydın xanın evi də Lənkəranda yerləşir, çox yaxşı iki mərtəbəli evi var. Gəlin, hamımız yığışın ora, üstü müdafiə edəcək. Siz dostlarımızın çağırışını sonra cavab verin. Dostlar deyil, mən sadəcə izləyiciyə bir anons etmək istəyirəm ki, qayıdıram Aydın xan müəllim sizə. Mən izləyiciyə sadəcə bir anons etmək istəyirəm ki, indi telefon xəttində elə bir adam olacaq ki, elə bir adam olacaq ki, dünən danışılan bütün məsələlər torpaq altına gedəcək. Elə bir adam olacaq. Odur ki, gözlüyün, artıq deyirlər, bağlantı hazırdır. Tamam. Sənan Xankişiyev bizim bugün qonağımızdır. Bizim implantologumuz, ağız üç çənə cərrahımız. Və təbii ki, ən çox tələbat implantı olduğu üçün doktor, biz yenə implantlardan danışacaq. Məsələn, soruşsalar implant, amma maddi güc və s. Məsələn, biz deyirik ki, Sənan Xankişiyevdə müəyyən endirimlər mövcuddur. Bunlardan danışacaq. Sonra da Aydın xan müəllimlə danışacaq. Görüm, onun dişləri nə yerdir. Çünki Şəfqə xanımdan qaba o gəlmişdi axı. Gərək birinci oktora ki, İndi biz bu yaxınlarda rayonlara üst tutacaq, məsəl üçün Gəncə şəhəridir, sonra Bərdədir, indi orada da müayinələrimiz olacaq və müayinələr zamanı demək istəyərdim ki, yəni rengen müayinələrdir, kompüter tomoqramadır, yəni bunlardan hamısından istifadə edəcək. Sonra məsəl üçün bizim klinikada bilirsiniz ki, əməliyyatlar aparılır, bu iğnə ilə aparılır, narkozla aparılır, yəni bunu biz hər bir şənəyə 4-6 implantı yerləşdirə bilirik. Pasiyentlər rahat-rahat bizə gələ bilər və bu qansız bir əməliyyat kimi sayılır. Ona görə ki, yəni indi biz lazer cərrahiyyəsindən istifadə edirik, kəsiksiz istifadə edə bilirik, məsəl üçün, və sümük köçürməsi əməliyyatları daha rahat icra olunur, məsəl üçün, Aydın xan müəllimdəki kimi problemsiz, fəsadsız, ağırlaşmasız. Plazma aparatı, yəni klinikada, Arışı Estetik Klinikasında mövcud implantlar daha yaxşı birləşir, daha sümü ilə üstünlük olur ki, yəni mikrob infeksiyası az olur, məsəl üçün, Aydın xan müəllimdə də biz həmin plazma şuası aparatı istifadə elədik, həmin Şəfiqə xanımda da istifadə elədik. Mən Allah bir kimin sümüyü düşür. Yox, o sümüdən demirəm. Yəni, və ona görə də implantlar tez birləşir, tez sümü ilə baş tutur və infeksiya problemləri aradan götürülür. Həmin əməliyyatlar zamanı çoxlu pasiyentlər suallar verir ki, sizin verilişi izləyir ki, doktor, dişlər necə olacaq? Xəstə dişlər həmin əməliyyat zamanı çıxarılır. Xüsusi üsulla, cərrahi üsulla, alveolo plastika ilə, diş ətin plastikası ilə dişlər xaric olunur, implantlar yerləşdirilir, sümü köçürülür və yara qat-qat plastik üsulla tikilir ki, açılma olmasın. Ondan sonra təyinatlar verilir və digər müşahidələr olur, rengin kontrollar olur. Yəni, bizdə klinikada fəsadlar demək olar sıfıra bərabərdir. Ona görə ki, düzgün yanaşma, yəni Amerika standartı protokolları, lazer cərrahiyyəsi, plazma şualanması implantların və vena daxili sedasiya altında pasiyent imkan verir işləməyə. Ona görə ki, bu prosedurlar yuxu altında keçir. Pasiyent bizi incidmir, rahat yatır. Məsəl üçün, Aydın xan müəllimdə də elə prosedur oldu. Yəni, pasiyent stres yaşamır, təzik qalxmır, şəkərli diabet, yəni əgər qlukoza qalx,
Hə, glukoza qana atılırsa, yəni o da yəni müəyyən bir mənfi yəni reaksiyalar yaradır. Bizdə elə şeylər olmur. Yuxu veririk, ağıl dişləri xaric eləyirik, yuxu veririk, məsəl üçün hansısa bir plastik dodaqda cərahə aparırıq, kistanı çıxardırıq, xoş xəstəli şiş götürürük. Həmən aparıla bilərsə, həmən biz yəni cərahəni edə bilirik, implantları qoya bilirik, implantları yerləşdiririk. Yox, ikinci mərhələdə implantları yerləşdiririk və şişləri götürə bilirik, yandıra bilirik, yəni analizə, müayinəyə göndərə bilirik. Yəni bu formada bunların hamısı icra olunur. Aydındır. Bəs Aydın xan müəllimin? Bəli, Aydın xan müəllimdə də biz əməliyyatı siz deyin, sonra mən deyim. Hörmətli Şəfiqə xanım, 3 həftədir mənə elə qovlayıb ki, gəl gedək, gəl gedək. Bilirsiniz də, səbirsizdə axı, götürüb mənə aparıb doktor yanına. Mən də deyirəm ki, ay Şəfiqə xanım, doktor, dəqiq adamdır. Onda Avropa dəqiqliyi var. Əgər o deyibsə ki, 6 aydan sonra gəlməlisən, müddət düzdür, arada gedirik, amma 6 aydan sonra bu iş olacaq. Məni güzbayla apardı, bağışlayın doktorsun. Bəli, biz əməliyyatı icra elədi, Aydın xan mənimdə, sümü köçürtdü, plazma şuası ilə implantlara şua verdik, implantlar daha tez birləşir sümü ilə. İndi müşahidə eləmişik, rengin kontrollarımızı eləmişik, hər şey mükəmməl sağalıb. Allah qoysa, vaxt təyin edəcək Aydın xan mənimə. Uzadaq, dişsiz qalsın. Yox, rahat danışın. Müddət bir ay və s. yəqin ki, artıq... Bir ay, indi burada sümü köçürməsinə görə biz artıq gözlədi, risk eləmək istəmədi. Çünki Ostem şirkətin implantları qoyuldu, aktiv Şəfiqə xanımdan da həmin o aktiv Ostem implantları da qoyulub. Yəni bu implantlar üstünün ondadır ki, sümü ilə tez birləşir, biz 6 ay gözləmirik. Artıq vaxtı, Aydın xan mənimi biz gözləyirik klinikada, xüsusi cərahi üsulla dişlətlər açılacaq. Dərhal ölçülər alınacaq müəllimdən və biz 3D gibrid dişlər, kompüter tomografiyayla, yəni biz 3D gibrid dişləri, full anatomiyanı kəsəcəyik və Aydın xan müəllimin digər dişləri də var. Ona biz söz vermişik, Hollywood smile eləcəyik, estetik diş yığacaq ki, indi... Çox gözəl. Təşəkkürlər doktor, nəticəni gözləyəcəyik. Cavan oğlandı, yaxşı dişlər olsun da. Nəticəni gözləyəcəyik. Amma Şəfiqə xanım, mənə çox maraqlıdır. Dediyim zəngi qoşuram, artıq qoşuludur. Sadəcə bu sualı verim. Niyə düşündünüz ki, Anar cəzalandırılacaq? Anar, ona görə ki, əgər məhkəməyə veribsə, onu istintaq məhkəməyə verib. Elə-belə verənmək ki, polis verib məhkəməyə. Mütləq onu... Yox, mən sadəcə soruşmaq istəyirəm ki, yəni niyə elə düşünür? Çünki onu administrativ qaydada vermişdilər. Bəs Anar dünən oradan rahatca qapı açılır və buraxılırsa, bu nə deməkdir? Ki, yəni öz təsirini tapmır mı? Yox, o administrativ, o demək, inzibati o demək deyil ki, tutub onu həbsə salacaqlar. O demək deyil. Yox, yəni ciddi bir tədbir görülmürsə, bu deməkdirmi ki, deyilənlər öz doğruluğunu? Deməli, cərmək zad eləyə bilərlər. Aydındır. Mən sadəcə demək istəyirəm ki, iddia daxil oldu, bəli, gördüyünüz bu görüntü ilə bağlı həyəcan təbili çaldıq. Dərhal tədbirlər görüldü, müəyyən tədbirlər və dünən Ülviyə artıq bunu bir bayram kimi qeyd edirdi ki, o cəzasını aldı məhkəmə və yəqin ki, cəzalandırılacaq və oradan da içəri gedəcək. Amma hal-hazırda telefon bağlantısında olan Anardır. Anar sərbəst buraxılıb, Anarın dediyinə görə heç nə öz əksini tapmayıb. Eləmi, Anar? Eşidək səni. Abatın xeyirli olsun. Dünən məhkəmə prosesi idi, özdə bu saatlarda təxminən içəridə ifadə verirdin. Bizdə dəqiqəl aləfən mən geniş müvahatda bildirim. Mən bir də tamaşaçıları salamlayıram, müsrələri salamlayıram, siz salamlayıram. Dünən məhkəmə təxirə salındı, qaldı bugünkü günə. Xanım da sağ olsun, bugündə pis əməllərindən, pis əməllərindən, çirkin əməllərindən geri qalmadı. Məhkəmənin qabağında mən polis maşınında olarkən mənim videomu çəkir, polislərin videosunu çəkir. Bəli, bəndə bugün məhkəmənin... Şantaj üçün, bəli, mən... Gördüm dərhal, oturmuşdum maşında sərbəstdəm, 2 gündür mən ayın 15-dən Bərdər ayının polisi, Ənvər müəllim başda olmaqla bütün Bərdər ayının polisini salamlayıram, Allah onların kömək olsun. Bu işin üstün açdılar. Mən 2 gündür Lalə xanım, Bərdədəyəm, polis dairəsindəyəm, dindirirlər, izahatlarımı alırlar, telefonlarım onlarda.
Neyi açdılar üstünü? Sosial şəbəkədə paylaşmışamsa, məni ən sərt cəzaya məni cəzalandırın, uşağı da məndən aralayın. Yəni sən... Bunlar demək sən həbs olunmadın, məhkəmə də təxirə düşdü. Təkrar nə qərar veriləcək bir xəbərsən? Təxirə düşdü dünənlərim. Dünənlərim təxirə düşəndən sonra xanım hansısa bir qoşu kanala zəng eləyib. Deyib, gördünüz, Anar cəzalandı, Anar tutuldu. Günahı var idi ki, Anar tutuldu. Bugünlərim məhkəmə təxirə düşdü, mən təzədən bir də qayıtdım Bərdəroğlu polis idarəsinə. Qaldım orada. Bu günlərim çıxdım məhkəməyə. Vəkilimlə birlikdə. Paklar, sübutlar. Adam indi arağı çöyürüb koluya. Deyir, dəsən bu koladır. Bu arağı oxşuyur, deyir, maşındadır, uşağın əlindədir. Ağ rəngdə kola, mən də dadına baxmaq istəyərəm açılı. Neyse belə, indi də çöyürdülər koluya. Sonra hakim buna uşağa, mən üzr istəyirəm. Ayın 22-si mən anaya uşağı təbir vermişəm. Ayın 23-ü Bərdə rayonunun icra hakimiyyətindən, qəyyumluqdan bunlara xəbər gedib ki, Anar iddia qaldırıb, 6 bazar uşaq 6-cı gün götürüb, 6-cı gün gecə yanında saxlayıb, bazar günü verəcək. Ondan sonra bu xanım başladı məni şantaj, olmayan şeyləri böhtan, uşaq deyir, atanı öldürəcək, səni öldürüb, bu qəbirstanlıqda bastıracağım ananı burada, özümü burada. Lakin bugünlərin məhkəmə oldu. Fuad Babaşov minnətdarlığımı bildirirəm buradan, obyektiv. Düzgün seçim elədi, analiz elədi, baxdı. Sənin günahsızlığın mı bəlli oldu? Bütün bunların gerçək olmadığını bəlli? O sübutları, heç bir sübutu əks tapmadı. Mənim məhkəmə zalından sərbəst, azad, cərməsiz buraxdılar, dedilər. Mən səni təbrik edirəm buna görə. Çox sağ ol. Amma ki, Anar, tamam, qoy Şəfiqə xanım qısaca sualı versin, çıxarıq reklamı. Hansı maddə ilə səni itham edirdilər? Uşağı döyüb işkəncə verməyə xanım. İşkəncə döyüb işkəncə verməyinə? Bəli, indi çöndü dalı döyüb işkəncə verməklə. Bir də xanım, üzr istəyirəm, Şəfiqə xanım. Adam bütün kanallara çıxır, deyir ki, mən uşağa baxa bilmirəm, nə bilim, aliment belə getdi, o belə getdi, o belə getdi. Məni o maraqlandırmır, qulaq az. Orada sən alimenti verməlisən. Döymə və işkəncə vermə. Alimenti verməlisən. Subut olunmadı, döymə və işkəncə vermə. Xeyr, xeyr. Azad buraxıblar. Adamı azad buraxıblar. Tamam, əsas biz tamaşaçıya nəticəsini dedik. Adam azad buraxıldı. İnşallah uşaq üçün hansısa bir ortaq dil taparlar. Davam edəcəyik. Canlı efirdən sonra Sabirabadda gərginlik daha da artdı. Səyyarə hansı qərarı verdi? Ana kimdir? O evində qaldı, yoxsa əziyyətlə tikdiyi evini tərk elədi. Öz cəzalarını çəkəcəkdi. Birazdan. Dünən axşamdan etibarən bu sualı bizə verirlər. Səyyarənin axırı necə oldu? Şəfqə xanımla biz evdə qalınmasını istəyirdik. Bəli. Və bu səyyarəyə çatdırıldı. Gecə də polis bölməsində saat 9-a qədər söhbət olur. Və nə düşünürsünüz? Səyyarə evinə qayıdırmı? Biz istəyərik qayıtsın. Səyyarənin də olmalıdır. Çünki o boy uşaqları var, onun evlatları var. Neynə məldi ki? Mən demişdim ki, biz görək, baxaq, izləyək. Görək bu məsələnin sonu necə olur. Əlimizdən gələn hər şeyi etdiyimizi düşünürəm. Edəcəyik də. Bir qapıya baxaq. Görək, bu qapıdan səyyarə təkrar gələcəkmi? Yoxsa... Artıq evindədir və bu qapıdan içəri girməyəcəkmi? Ona görə... Polis orada olub. Haqq ədalət qalib gələcək orada. Düşünürsün? Bir dəqiqə özü bilir polis nə edir. Polis o evdə bütün il boyu onun yanında polis qoyur. Lazım dör il boyu onun yanında olmaq. Yəni Şəfiqə xanım düşünür ki, dünən bu məsələ öz həllini tapıb və artıq evindədir.
və bu qapıdan içəri girməyəcək. Sadece o üzerinde öz gücünü göstermeye tamam. Qadirdir. Yəqin ki siz de böyle düşünürsünüz. Ekseriyyət düşünür ki Səyyari artık öz evindedir. Yok, ben demirəm artık öz evindedir. Ben deyirəm ki, ümumiyyətlə o, əgər polis oradadırsa, polis artık demeli bu işi ədalətli həll eləyəcək. O zaman diqqət monitora deyəcəm. O, vaxtı çox Ramin, uzatmaq istəmirəm. Çünki yenə deyirəm, tamaşaçı dünəndən etibarən sosial şəbəkələrdə də canlılarda mən ancaq bu sualı verirdi və cavabı indi bəlli olacaq. Səyyari evdə qaldı mı? Fatimə xanım deyir inşallah ki qalmışdır. Yoxsa qalmadı, çünki mən dünən demişdim ki ya qal orada ya da yenə gələcəksənsə bura gələ bilərsən. İndi gəlin baxaq, izləyək görək. Səyyari gəlib mi, yoxsa qalıb mı? Diqqət bizim qapılara. Görmək istəmədiyim görüntüydü bu. Görmək istəmədiyim görüntü. Mən bugün bunların yaşanmasını heç istəmədim. Mən istəyirdim ki, bu uşaqlar evlərində qalsınlar, məktəblərinə getsinlər. Dur, qadın əyilməz. Azərbaycan qadını heç vaxt əyilməyəcək. Sən evindən çıxdın, gəldin. Amma biz səni aparıb ora qoyacaq məhkəmə ilə. Başa düşdün məni. Sən orada yaşayacaqsın. Vəssalam. Kömək istəyirəm sizdən. Biz sənə kömək eləyəcəyik. Lalə xanım da, mən də, Xəzər televiziyasına, tamaşaçılar da, sənin tərəfində də hamısı sənə kömək eləyəcək. Əyilmə, bax, şax düz ziyan. O, sən, o ev sənində orada yaşayacaq. Mənə çox pis təsir edən görüntüdür. Çox acı görüntüdür. Uşaqların siz Allah əlinə baxın. Hərəsinin bir əşyası, məktəbli çantası. Hansı ki götürüb məktəbli çantasının içində kitab olar, amma paltarlarını götürüb çıxıblar. Bu balacama bax. Bunun günahı nədir? Valla insanın ürəyi parçalanır. Yəni mən artıq deyəcək söz tapmıram. Mən bugün bu görüntünü burada yaşamağa heç istəmirdim. Mən düşünürdüm ki, indi onlar evdə anaları qabaqlarına isti çay qoyacaqlar. Oturub Lalə xalanı izləyəcəklər. Lalə xala da buradan deyəcək ki, adamlar artıq evində haqq ədalət öz yerini tapdı. Bir də bura gəlmək üçün də Şəfiqə xanım hər dəqiqə bu sözü deməz ha. Dedi ki, Ramin Ramin olsun. Biz də biz olaq. Ramin görər o evə necə qayıdarsın. Sənədləri hazırlayıb, verirsən mənə, mən məhkəməyə müraciət. Vəssalam. Tam təmənnası sənə kömək ediləcək.
İxtiyar kişinin üzü gülən kimi səyyarənin də üzü güləcək. Şəfqa xanım zəng eləmişdi mənə. Aha. Nə oldu? Hə, balasını gördü. Sənim, yığılmayacağım, gəlcəm elə, sənim. Allah'a bir nesil var, onu deyir. Mama deyir. Ay Səyyara, ürəyim paramparça olacaq axı. Bax sonra izləyicilər məni qınıyırlar ki, yastı anıya necə o səsi eşitdirirsiniz? Bax oturum orada mənə deyir, ver. Balamın mama demə səsini ver. Deyirəm, necə verim, ürəyim paramparça olacaq, deyir, ver. Xayiş edirəm, ver. Və mən məcbur qalıram belə olduğan. Bu səsi yayımlamağa məcbur oluram. Dostlar, əgər bu qədər istəyirsə, verin. Bundadır. Bax şəklimə gözəl bacım, məzar mənə yaraşırmı, bu dünyadakı başdacım, məzar mənə yaraşırmı, bacı bağışlasan məni, pərişan etmişəm səni, hər gün şəklimə bax. Bax şəklimə gözəl bacım, məzar mənə yaraşırmı, bu dünyadakı başdacım, məzar mənə yaraşırmı, bacı bağışlasan məni, pərişan etmişəm səni, hər gün şəklimə bax. Bax şəklimə gözəl bacım, məzar mənə yaraşırmı, bu dünyadakı başdacım, məzar mənə yaraşırmı, bacı bağışlasan. Xahiş edirəm, dayanın, dayanın, dayanın. Nədir qızım? Sən mi yığmasan o videonu bax? Gedə bilərsən. Garip yavrum gel, içim yandı, gözüm bitti, sözüm bitti, bu ayrılık cana yetti. Garip yavrum gel gel, içim yandı, gözüm bitti, özüm bitti, sözüm bitti, bu ayrılık. Qanifatım mən üzümə tüpürdü. Axanca, pis yerə gəlir. Tüpürüləcək bir üz varsa, mən bu sözü sevmirəm. Amma vaxtı ilə özü də çox evdən çıxıb. Həmsızlıq edən onların üzüdür, sənin üzün deyil. Vaxtı ilə o evdən çox az biridir. Hansı üzlə tüpürür ki? Balası bu vəziyyətdə olsa. Valla, gör adam o uşağa baxır. O qızın, inarsız, artıq dilim də söz tutmur. Qızın görüntüsünü gördüm, gözlərindən yaş belə bacıdır da. Lalə xala, onlar gedim deyir, dözə bilmirəm. Qızına üzük taxılandı o evi tərk eləyərdin Səyyara. O vaxt... Niyə evi tərk eləmərdin? Yəni o kişidən uzaqlaşmalıydı da. Əlinizdə elə ağır ağır durmayın. Gətirin, qoyun bura. Gətirin yüklərinizi, qoyun bura. Əlində elə ağır ağır saxlama, bala. Qoyun bura, qoyun. Utansını, bu görüntüdən utansını. Utanmağa amma gərək ona da, adamda ona da bir his lazım da. Utanmaq özü dəyərli bir histir. Utanmayan adamla, Allah Allah. Hələ sən qonşulara baxdın. Mən qonşulara baxdım, əyətlərə. Bunun göz yaşlarını görürsünüz. Onun neçə yaşı var? Ona keçdi, sentyabrda. Ona keçir. 9 yaş tamam olan uşağın burada vəziyyətinə göz yaşına. Vaxtı gələcək, biz birləşəcəyik də onsuz. Otur sən o vaxtı gözlə. Vaxtı gözləyə-gözləyə ömrünün sonunu gözləyərsən. Vaxtı gələndə görüşəcək. Bu uşağı sən bu yaşında bu cür ağlat, bu boyda. Elə rəhmətə gedəni gedib qəbir üstə qucaqlayıb yata bilirsən dediyinə görə. Qalıb həyatda tək, gəl bu oğlunu qucaqla yatı.
qəbir üstə demişkən, biz getmişkən qəbir üstə de. Oturun, ayaqda durmayın, siz onsuz da yol gəlibsiniz. Dünən getmişkən, oğlunun dedik məzarını da ziyaret edir. Çünki səyyarə ən çox ona görə qayıtmaq istəyirdi. Əslində qayıtma səbəbi oğlum üçün darıxıram deyirdi. Gedim torpağını ziyaret edim. İlə danışdıq, Kərəm görüntüləri hazırlayıbdır. Təqdim edək zəhmət olmasa. O deyir əzim laladalı, bürüyüm laladalı. Hər yaralar sağalar, sağalar olur baladalı. Çıxardırdım ya, evə salırdım. Evə ot quraram, baba çıxma. Axırı özüm qərara gəldim ki, gəl baba çıxaq. Ay yəlçin, dur gəl kömək eləm amıya, ay yəlçin. Gəl mənə apar. Gəl yəlçin, sən kimi cəldə qalmışam, ay yəlçin. Axtın səndən qorxurdum. Çünki hələ buranda dalımda dururdum, ikisi də. İki qardaş ikisi də arxamdan dururdu. Musi qalıb tək, gözü çatmıyor, ay elçin. Sözü keçmir insanın, ay elçin. Her yanı hatıra
dayanaq. Çünki evladını itirmiş çox analar var. İndi onların çoxsunun yarasına qubar basmış oluruq. Ona görə dayanaq. Allah yenə deyirəm kimsəyə bunu həmişə deyirəm şah arzumdur. Evlad dağı verməsin. Allah kimsəni balası ilə imtihan etməsin. Onun indi dediyi sözlər kifayət qədər ağır sözlər idi, kifayət qədər. Amma bu Raminin əyninə biçilən sözlər deyil. Ramin kimisi üçün dəyməz, dəyməz. Amma deyir ki, atan səndən qorxurdu, Elçin. Çünki mən sənin arxanda gizlənə bilirdim. Həqiqətən ağır söz deyilmi? Mama dedin sesini verdi Layla xanım. Nə olar? Pis olmamaq əldə deyil. Həqiqətən də mən Instagram səhifəmdə də yazmışam. İnsan yıxılanda durur, üstün çırpalayır, yoluna davam eləyir. Söykəndiyi adam onu yıxsa, həm də o ata əli olsa, heç vaxt qalxmır. Bəli, Şəfqə xanım. Bu balaca uşağı heç olmasa studiyadan kənarlaşdıraq. Mən bəzi şeylər demək istəyirdim bu məsələ ilə bağlı. O biraz bizdən xahiş edib, ona görə dəyə bilmirəm ona. Çünki keçən dəfə çıxardım anamın yanında oturmaq istəyirəm. Mən onda üstü örtülü deyim. Əgər Ramin eşidirsə bilsin. Əslində Şəfiqə xanım da bu məsələni əgər qaraşdıracaqsa, bu məsələyə xüsusi diqqət ayırsın. Hələ bilmək olmaz ki, bu uşağı təhlükə edir. Ay, bu uşağın gözyaşı mənim ürəyimi paramparça edir. Gödəkçəsinə sanki yağış yağıb, amma o göz yaşıdır. Gedərsəm nə, oğlum? Utanmaz-utanmaz dünən deyir ki, yenə deyirəm, insanda abır yaxşı şeydir, həya yaxşı şeydir, utanma hissi çox yaxşı şeydir. Deyir ki, uşaqlar qalsın o qadın, sən bu körpə uşağı, saxlayıb anasına, o qadın itirib də birini. Sən istəyirsən, üçünü də itirsin. Sən nə qədər qansız adamsan. Aydın xan müəllim. Mən bilmirəm, hadisənin içində deyiləm, amma mən artıq şübhələnməyə başladım ki, bu dünyasını dəyişmiş şəxs bəlkə də atanın anaya, uşaqlara olan münasibətini görüb, buna da təhrik deyirlər də deyəsən. Öz həyatına qəsd edib. Hər şey ola bilər. Və Ramin sevinsin ki, hələ bu səyyarə bu məsələyini qaldırmayıb. Bu məsələyini qaldıranda artıq Ramin evdə oturub belə sifariş verməyəcək ki, uşaqlar gəlsin, ana gəlməsin. O artıq haradasa barmaqlar arasında olacaq. Bunu unutmasın. O uşaq dediyinə görə anasını özü məcbur edirmiş ki, gəl gedək. Gəl bu evdən çıxaq. Çünki ana da dedi ki, mən onun arxasında gizlənirdim. Ata mənə əziyyət verəndə, döyəndə. Biraz fasilə verək. Həqiqətən çox ağır səhnədir, çox ağır mənzərədir. Bəli, Şəfqə xanım. Yuxarı yeməyə. Çox yaxşı olar. Gedim, sonra gələrəm. Çox yaxşı olar. Şəfiqə xanım yenə öz insani yanaşmasını göstərir. Nənəsi ilə gedərlər. Gedin, qızımızı da götürün oradan. Bəli, onlar biraz Şəfiqə nənəsi ilə danışsalar, bəlkə də qəlbləri də boşalar, rahatlıq tapar. Təsir dairəsinin baş sponsoru Herbaflora-dır. Qatı bəlğəm, bronxlarda spazm, qıcıqlandırıcı öskürək sizi narahat edirsə, o zaman bronxanat şərbəti və bitki çayı T-bronx istifadə edə bilərsiniz. Tərkibi bitki və bitki ekstraklarından ibarət olan Herbaflora istehsalı T-bronx çay və bronxanat şərbəti bronxlardakı spazm aradan qaldıraraq qıcıqlandırıcı və boğucu öskürəyə son qoyacaq. Herbaflora istehsalı təbii tərkibli məhsulları bütün aptek və fitoklublardan əldə edə bilərsiniz. Oftalmoloq cərrah doktor Günay Əliyeva istənilən yaşda sizi yenəkdən
tam azad edəcək. Yeni nəsil eksimer lazerli Amerika istehsalı olan ağıllı linzalarla gözəl gözləriniz mükəmməl görəcək. Göz ətrafında olan izləri çapıqsız, kəsiksiz əməliyyatla, eləcə də qaş gərmə, badam göz əməliyyatlarını Dr. Günay Əliyevaya həvalə edə bilərsiniz. Hazırda Amerika Oftalmoloqlar Akademiyasının illik toplantısında iştirak etmək üçün Günay xanım Amerikada səfərdədir. İştahsızlıq, ürək bulanması, qusma ağızdan suyun axması, ishal, qəbizlik, yuxunun pozulması, dişlərin qıcanması bu kimi əlamətlər qurd xəstəliklərinə aiddir. Əgər sizdə də bu kimi əlamətlər varsa, bütün növ qurdlardan xilas olmaq üçün parazitolgen şərbətindən istifadə edə bilərsiniz. Parazitolgen şərbətinin tərkibi tam təbiidir, əks təsiri yoxdur. Azərbaycan Tibb Universitetinin ağız üç çənə cərrahiyyəsi kafedrasının doktoru Sənan Xankişiyev diş implantasiyası 3D və gibrid metalsız keramika dişlərin hazırlanması, diş ətinin çənənin plastik cərrahiyyəsi, diş çənə əriliyinin müalicəsi, sümük köçürməsi əməliyyatlarını həyata keçirir. Mən aksiyalarımız barədə də sizə məlumat verim. Əziz gəncəllər, 30-31 oktyabr tarixlərində aritmoloq, kardioloq Günay Rəhimova Gəncədə pasiyent qəbulu həyata keçirəcək. Ürəkdə ritm pozuntuları, ürək çatışmazlığı, ürəyin işemik xəstəliyinin konservativ müayinə və müalicəsini həyata keçirəcək. Əməliyyatlar icbari tibbi sığorta əsasında həyata keçirilir. Qəbula yazılmaq üçün əlaqə nömrələrini ekranda görürsünüz. Narınc İnkişaf Mərkəzində uşaq qəbulu başlayıb. Açılışı özəl bir ay müddətində aylıq paketləri 50%-ə qədər endirimlər mövcuddur. Xüsusi qayğıya ehtiyacı olan balalarımız üçün bağça tipli Narınc İnkişaf Mərkəzinə əqli geriliyi olan, inkişaf etapları ləngiyən, yaxşı danışa bilməyən, autizm spektri olan, öyrənmə çətinliyi olan 10 yaşa qədər uşaqlar müraciət edə bilərlər. Lux International Hospital və Inclusive Organization Company-nin birgə təşkilatçılığı ilə Leyla Bayramovanın təqdimatında Çəhrayı Oktyabr adlı süd vəzi xərçəngi olma mövzusundakı seminara xanımlarımızı dəvət edirik. Marifləndirici seminarda iştirak edən xanımlardan seçilən 20 nəfərə süd vəzi müayinələri ödənişsiz olacaq. Leyla Bayramova həmçinin 20 oktyabr tarixində Lənkəran şəhəri Da Vinci Klinikası, 30 oktyabr tarixində isə Bərdə rayonu Ömürdən Pay Klinikasında pasiyentləri qəbul edəcək. İstanbul Enes Klinikasının endokrinologiya şöbəsinin müdiri endokrinoloq Sevinc Əhmədova tərəfindən şəkərli, şəkərsiz diabet, hamiləli diabeti, tiroid, piylənmə, artıq çəki, sümük əriməsi, insulin dirənci kimi xəstəliklər müalicə edilir. İstanbul Enes Klinikası daim sağlamlığınızın keşiyindədir. Əziz Gəncə, Lənkəran şəhər sakinləri, endokrinoloq Sevinc Əhmədova 20 oktyabr tarixində Gəncə Şans Klinikası, 27 oktyabr tarixində isə Lənkəran şəhər Da Vinci Klinikasında olacaq. Mədə bağırsaq, qaraciyər, ötküsəsi, mədə altı vəzin bütün növ xəstəlikləri, o cümlədən hepatit viruslarından əziyyət çəkənləri nəzərinə. Nazlı Qasımova 20 oktyabr tarixində Gəncə şəhəri DNK tibb mərkəzində, 3 noyabrda isə Lənkəran şəhəri Da Vinci Klinikasında qəbul həyata keçirəcək. Nazlı Qasımova ilk dəfə Gəncədə DNK klinikasında endoskopiya müayinələrini, yəni zond udumunu həyata keçirəcək. Odur ki, qəbula yazılma tələsin deyirik və hər birinizə şəfalar, sənə isə səbir arzulayıram, səyyarə. Biz, əməkdaşlarımız mənə deyir ki, Riyad, Fərqanənin həyat yoldaşı Riyad artıq təsir dairəsinə gəlib və mən onu içəri dəvət etmək istəyirəm. Riyad gəlsin, biz sonra digər mövzunu davam etdirəcəyik. Həyat yoldaşı 2 ildir ki, evdən çıxan Riyad. Riyad, gəl, xoş gəlmişsin. Gəldi, bəli, Riyad studiyadadır, biraz da gərgin və əsəbidir. Şəfiqə xanım da deyir ki, elə qalxmışkən sizin uşaqları da özümlə götürdüm. Şəfiqə xanım, çox sağ olun, 5 uşağa nənəlik elədi. Sənan da hamısına kola, su, hər şey aldı. Aha, Sənan doktor, sağ olun, Sənan əmisi. Sağ olsun. Mən Xankişiyevə də sizə də təşəkkür edirəm. Bunlar ürəkdən gələn addımlardır və minnətdaram sizə. Şəfiqə xanım, mən ümid edirəm ki,
İxtiyar kişinin üzü güldüyü kimi bayaq deyirdim yarımçıq qaldı. Bugün bizə zəng eləmişdi. Təşəkkürlərini bildirirdi. Çox sağ olun İxtiyar kişi. Biz təbii ki araşdırmaçı jurnalistlərik. Araşdırdıq elə məqamları üzə çıxartdıq ki bu məqamları çətini düzə çıxarmaq. Amma burada təşəkkür payının ən böyüyü Şəfiqə Nağıyevaya düşür. Çünki o yorulmadan sizinlə bərabər çiyin-çiyinə məhkəmə zallarında... Bərabər düşür. Ona görə ki, Xəzər televiziyası siz iminə, deməli o qadının kimliyini üzə qoydunuz. Çox sağ olun, minnətdaram. Və biz bu məsələdə... Biz deyəcəm, çünki həqiqətən də o üç uşaq üçün biz birlikdə mübarizə aparırdıq. Biz bu məsələdə qalib gəldik. Haqq səsinizin qalib gəlməsi üçün yorulmadan, usanmadan sizinlə çiyin-çiyinə dayanmaq üçün hər biriniz bizim Şəfiqə xanıma müraciət edə bilərsiniz. Onu bir vəkil kimi görəsiniz məhkəmə zallarında öz doğru bildiyini əsla buraxmaz. Və nəticədə də, bax, beləcə gəlib qalibiyyəti və sevinci biz qeyd edərik. Sizi bir daha təbii. Məhkəmədə özünüzə gələcək. Gözləyirik o günləri. Gözləyirik Şəfiqə xanım. Sual verirlər kənarda ki, necə olur ki, necə buna göz yuma bilirsiniz ki, uşağı anadan alıb verdilər ataya. Bax, onlara demək istəyirəm. Hansı anadan? Ay, sağ ol. Bax, eyni cümləni də mən deyirəm ki, o anaların etdiyini bilirsinizmi? Burada neçə analar olub? Hansısa bir, nə bilim, nə məclislərində üzə çıxıb, amma övladından xəbəri yoxdur. Bugün Fərqanə kimlər? Bugün Fərqanə kimlərin neçə ilkiydən artıq dövladından xəbəri yoxdur. Ancaq Fərqanənin bu cür at oynatmağında ən başlıca günahkar sənsən, Riyad. Riyad, bax, yenə deyirəm, bu məktubdur, deyirsən ki, yazmışsan. Düzdür? Sənin xəttində də. Dövək. Baxa bilərsən. Bəli. Sənin xəttində, sən yazmışsan. Riyad, bax, artıq buradasan, daha rahat danışa bilərsən. Lalə xan, ona bir sual verim Riyada. Riyad, mən bu hadisə baş verəndə mən bir sual çox maraqlandırır. Buyurun. Sənin hansı bir səhv hərəkətin var idi? Hansısa bir, nə bilim, bilmirəm də necə izah edeyim ki, sən göz yumulu vəziyyətdə bu qadını aldın. Riyad qurbandır. Riyad kimi oğlanlar, qurbanlar çoxdur bizə. Göz yumulu yox. Mənim heç bir səhv hərəkətim də yoxdur, əyri-əsirliyim də yoxdur, şükür Allaha. Şükür Allaha gözümüzün qabağında. Onlar qurbanları seçirlər. Bilmirsə, nə eyniş etməyəm? Tamam, tamam. Nəyə nə mənası var onun? Söhbət ailə məsələsindən gedir. Başqa bir iddialar da irəli sürür. İndi telefon xəttində də olacaq. Qaynanan deyir ki, sən onun qızının qolları, bədəni üstündə siqaret kötükləri söndürmüsən. Sən onun qızını içki içməyə vadar etmisən. Sən onun qızını gecələr sahəyə göndərmisən ki, səhərə qədər işləsin. Sən onun qızını hətta traktor sürməyə vadar etmisən ki, mənim yerimə sən oturacaqsan rola. Bir kəlmə söz deyim də. Hansı zəmanədə yaşayırıq? Bilirəm hansı zəmanədəyik. Amma indi belə bir cürlə iddialar var. İddialar olar... Onların onun o anası biraz fantazör insandır. Fantaziyanı yaşayan insandır. Məhz onun anasının deyirsən ki, belə fantastik düşüncələri çoxdur. Xayiş edirəm, onun dünənki səslərin verimdə. Siz xayiş edirəm, Lalə xanım. Sizə tək... Xayiş edirəm, Riyad. Qoy onun dünənki səsini versin, hansı ki desin ki, dedim, mənim qızımı mən özüm axtaram, tapa bilmirəm. Mənim, dedim, onlara almayın onu. Mənim qızım yaxşı qız deyir, verin, qurban olmaq verin. Şəfiqə xanım, bir dənə sual verin, bir sual verin də sizə, bir sual verin də siz vəkilsiniz. Mən getdim şöbəyə axtarışa verməyə. Şöbədə mənə dedilər ki, rəsmi nikahın yoxdur, axtarışa verə bilmərsən. Gidim, kim verə bilər bəs axtarışa? Dedi ki, anası, atası. Bəs niyə verməmsən? İki ildir niyə vermirsən axtarışa? Nəyinə lazım, bilir də, haradadır. Çox gözəl də bilir.
Bu sesler atılmıştı yanvar ayının, yanvar ayı mart ayıyla bu ərəfədə atılan o sesler, danışıqlar. Mən o danışıqları yaxşı bir də verəcəm, amma səyyarə ilə bağlı mövzunu bitirim. Çünki Riyad artıq bizim yəqin ki bir iki gündə hələ burada qonağımız olacaq. Ona görə biz səyyarə ilə sonuncu videonu veririk. Evlərindən necə çıxdılar və səyyarə ilə bağlı burada mövzunu yekunlaşdıracağıq. Buyurun. Son kararınız ne oldu? Şəfqə xanım, Lalə xanım dedi ki, qalın, yoxsa siz getmək üçün verdiniz? Getmək üçün verdim, çünki yaşamaq burada qoymayacaqlar bana beni. Yoldaşım da tutulsa da, elə böyürdən, qaynınam, qoyun-qonşu ilə hamısı özümçülərdir. Taftayacaqlar beni, yıxılacağım yap. İndi hara gedirsiniz? İndi gedicim, kömək istəyəcəm Lalə xanım, bir nəsə olacaq demək ki. Belə olmayacağım ki, bir sahibi çıxan olacaq. Dediniz, valideynlərim sahibi çıxım, anam gilə gedirəm. Qardaşım sahib çıxacaq, deyib torpaq da verəcəm, mən lazım da eləyəcəm. Uşaqlar da qalmaq istəmədi burada? Yox, uşaqlar da qalmaq istəmək. Nə də öyrədməmişəm, özünə sual verim. Heç birini deyirəm, amma qalmayan yerdə qalmıyırıq. Tamam, Şəfiqə xanımın uşaqlarla bağlı demək istədiyi var, amma bundan öncə polis bizə bir məlumat verib. Mən onu sənlə bir də sənin məni bastırıb diri-diri deməyini mən sosial şəbəkədə paylaşandan sonra bu çox böyük belə dalga effekti verdi və dərhal bununla bağlı Sabirabad rayon polis şöbəsi araşdırmaya keçib və bunun öz təsdiqini tapmadığını deyirlər. Sən bir də soruşuram səndən. Səni diri-diri quma bastırıb mı, bastırmayıb mı? Bastırıb, çırpa-çırpa bastırıb. Çırpa-çırpa bastırıb. Və salam artıq yəqin ki, təkrar yenə də araşdırma lazım olacaq. Şəfqə xam, nə deyirdiniz uşaqları? Mən deyirdim ki, uşaqlar ac idi. Ac idi. Bu necə atadır, bu necə insandır, bu nə yer, nə içir, mənim başım çıxır. Nə yediyim bilmirəm. Sən ata ola-ola, kənar şəxslər, sənin uşaqları niyə yedirsin mənim? Mən ümumiyyətlə, bugün bu məsələni yekunlaşdırarkən insanlarımıza da müraciət etmək istəyirəm. Üç körpə, biz bacardığımız qədər yer də verdik. Qoy xalqımız kömək eləsin. Mən də onu deyirəm. Qoy tamaşaçılar kömək eləsin, gəlsin orada otursun. Kimsəsiz bir insandır. Və mən də kömək eləyim, siz də kömək eləyin, ev məsələsini də həll edin. İnsanlara... Niyə getsin ki? Getməsin. İnsanlara sadəcə onu polis çağırıb, o getmək məcburiyyət həm ekspertizadan keçəcək və digər məsələlər. Ona görə mən buradan insanlarımıza müraciət edirəm. Bizi o ürək ağrısı ilə izləyən insanlar ki vardı, mən yenə deyirəm, mən məcbur yarımçıq kəstim. Çünki mən istəmirəm ki, evladlarını itirmiş anaların o yarası bir də qanasın səyyarə kimi. Evladını itirmiş üç uşaqla çölə atılmış qadın. Dünən deməli, polis də bunlara izah edə bilməyib ki, mən polisi qınamıram, bir yerə qədər səlahiyyəti vardır. Məhkəmədir bu qərarı çözən və qərar qəbul edən. Adamlar qaynana da ayağını diriyib. Qayın da, Ramin də ki, bu evə qayda bilməzdə... Kimdir qaynanan evidir o? Qaynana ayağını dirisin oraya. Və salam, və bu qadını çölə çıxarıblar, atıblar 3 uşağı ilə. Onda pulum verərlər. Həmin evin tikintisinə sərf olunmuş pulum verərlər. 3 uşağı, ay ağzınıza salıq, 3 uşaqla çöldə, bax, bu cür qara örpəkli bir qadın. Mən insanlarımızdan xahiş edirəm, yardım etmək istəyən olsa bu ailəyə, bu qadına bizə müraciət edə bilərlər və mən dərhal onu səyyariyə çatdıraram. Yenə deyirəm, o... Bala dağı görmüş bir anadır. Bundan ağır heç nə tanımıram. Lalə xanım, mən bir kəlmə, bəlkə də vaxtımız azdır, mən bir kəlmə söz deyim. Buyurun, buyurun. Demək ki, verilişlərin birində bir uşaq ağır deməli də o pis xəstəlikdən əziyyət çəkirdib, onu göndərmək lazım idi Türkiyə. Mən uşağı çıxartdım ora və onun başından o pariki götürdüm və sıxdım sinəmə, dedim ki, kömək eləyin də. Bir qadın ona baxırdı. Dedi ki, bizim uşağa kömək olmayacaq ərinə.
O da bu xəstəlikdəndir. Deyirlər gedəcək. Amma Şəfiqə xanım ağlayır. Al bu 60 mini, apar ver o uşağa. Gətirdilər 60 mini verdilər. Mənim xalqım çox xeyirxah xalqdır. Qoy bu qadına da kömək eləsinlər. Mən o uşaqları gördüm yuxarıda, dəli oldum. Bəlkə mən olmazdım, nəvələrim də elə olardı, gözümün qabağına gəldi nəvələrim. Kövrəkdən bir Şəfiqə xanımım, yardım edərlər. Bizim insanlar yardım edərlər, mən də qoşuluram Şəfiqə xanıma. Və səyyarə üçün, üç balası üçün yardım istəyirəm xeyirxah insanlardan. Bəlkə hansınız üçünsə büdcəsindən 300-500 manatın əskik olması hiss olunmayacaq. Heç hiss olunmayacaq. Amma 300-500 manat bu qadın üçün bu dəqiqə balalarının qarnını doldurmağa, doydurmağa kifayət edəcək. Ola bilər ki, kimsə iş təklif edə bilər, o gəlib qabı da yuya bilər. Çünki bu dəqiqə çölə atılmış bir qadındır. Üç uşaqla və mən insanlıq naminə Allahı tanıyan adamlardan xahiş edirəm. O adamı qınağa tutun. Üç qadını, o qaynanıya baxı, bu dünyanın o biri dünyası da var, cavab vermək var. Nə cavabı verəcəksiniz? Nəyə görə belə etdiniz? Ramin, Ramin, bu dünyada da onsuz da ayağın ayağına dolaşa-dolaşa gəzirsən. O dünyada nə olacaqsan sən? Sən geri ala bilməyəcəksən bu uşaqları. Əlbəttə getməyəcəklər. Kimin anasını bu vəziyyətə salsan getməzlər. Ona görə biz hər kəsdən kömək istəyirik səyyarə və uşaqları üçün. Şəfiqə xanım isə söz verdi ki, birgə tikildiyi üçün o evin tən yarı pulunun alıb səyyariyə verilməsi üçün azmış kimi aliment məsələsi. Hər üç uşağa aliment alınması Ramindən tələbi ilə məhkəməyə müraciət edəcək və mən inanıram ki, bu qədər ictimailəşmiş bir məsələdə çox diqqətli və detallı yanaşılaraq Ramindən bütün bunlar alınacaq. İndi səni yola sala bilərəm. Bəs sənədləri mənə kim verəcək? Gələrlər. Gələrlər polis çünki ekspertiza üçün. Birdən not. Ana və üç uşaq var, amma Ramin bir nəfərdir. Yəni o ev bölgüsü olanda Şəfiq xanım daha dəqiq deyər. O öz başına tikilidir yəqin. Əgər öz başına tikilidirsə, bu orada yaşaya bilməyəcək. Ona görə də evin tikintisinə sərf olur. Tən yarısı, heç üçün birə lazım deyil. Tən yarısı, gəl mən sənə kömək edim. Dostlar, kömək edin zəhmət olmasa. Mən səyyarəni gözü yaşlı gəl. Nəsə lazım olsa, kömək eləmək lazım. Sağ olun, doktor. Sənan Xayçiyev uşaqlara yardım edəcəm deyir, nə köməklik lazımdırsa göstərəcəm deyir. Mən də getdim, sağ qalxdım Şəfiqə xanımı, gördüm həqiqətdə acdılar. Doğrudan da ac edilər. Yəni yemək istəyirlər, yəni nə lazım olsa mən də kömək eləmək lazım. Əslində, biz neçə gündür onların yatmağını və yeməyini təmin edirik. Sadəcə rayondan birbaş bura gəldikləri üçün Allah köməyiniz olsun. O deyir, yeyib durandan sonra biz yedik, doyduq, Allah acıları da yedirsin, doydursun. Allah heç kimi çörəklə imtihana çəkməsin, çox pis duyğudur. Allah kimsənin balasını gözünün qabanda acı saxlamasın, ölümcül duyğudur bir valideyn üçün. Sənə isə Allah kömək olsun. Hansısa raminlərdən sənə artıq fayda gəlməz. Və Allahın kömək olduğu bəndəni heç bir raminlər aşağı çəkə bilməz. Sənə Allah yardım etsin. Sənə Şəfiqə xanım vəkil olaraq yardım edəcək. Sənə mən axıra qədər verilişi olaraq, Xəzər olaraq... İndi mən əminəm ki, uşaqlar geriləşəcəklər, olan təhsili qalmasın. Nə lazımdırsa, xüsusən də üçü də az yaşlıdır, yəni 18 yaşın altındadır. Biz də öz mərkəzimiz adına geriləşin, yəni nə vaxt da siz müraciət edin, sənə də lazımdır. Çünki sən də yaz sürəci keçirsən, üstəlik də bu hadisələr yaşanır. Nə lazımdırsa edəcək. Tamam, olar. Sən elə deyərsən, o məsələlərə onlar baxır. Psixoloji məsələlərdir onlar. Ona görə də onu sənə deyər. Tamam, mən səni yola salıram. Amma yenə deyirəm, əlaqədə olacaq. Çünki hələ məhkəmə prosesimiz var və bir gün burada, bax, ortada mərkəzdə mən, sən, Şəfiqə xanım dayanacaq
və sənin məhkəmədəki qalibiyyətini biz burada qeyd edəcəyik. Yaxşı mı? Gəl. Axtarışı davam etdirilir. Cavid Sabiroğlu Bayramov, təbii ki, unutmadıq. Polisdən, prokurorluqdan hər an xəbər gözləyirik. Cavidin axtarışları davam etdirilir və Cavid işi bitməyib. Cavid işi üzrə istintaq, axtarış tədbirləri də, yəni bağlanmayıbdır bu məsələ. Nə aidiyyatı qurumlar tərəfindən, nə bizim tərəfimizdən və yenə də kimsə nə isə bilirsə, və bizimlə bölüşmək istəyirsə, buyursun, qaynar xəttimizə zəng etsin. Fərqanənin də axtarışı davam etdirilir. Fərqanə, 4 uşaq anası, 1 nəvə nənəsi, Fərqanə Cərrah qızı Quliyeva tərəfimizdən axtarışdadır. Həyat yoldaşı və qaynanası studiyamızdadır. Deyirlər ki, Riyad, təbii ki, deyəcəklər. Yəni, sən bunlara hazırlıqlı olmalıydın. Deyirlər ki, gün verib işıq vermirmişsiniz. Hamısı yalandır. Deyirlər ki... Verin də onun səsində. Kimin səsini? Siz qaynananın səsini. Yaxşı, verin Riyad. Verin onun səsini. Verin. Nələr deyirdi o gün? Verin. Valla, Mehriban, sən də şəkərsən, mən də şəkərəm. Bunlara əsəbləşməyən adı yoxdur. Əsəbləşib özümüzü pis günə qoyacaq. Onu nə sən almamışsan oğlu var, nə də mən ona verməmişəm o qızı. Özləri bir-birlərini tapıblar, bir-birlərini seviblər, gediblər. Bax, ucarda olanda o ki, mən istəmirdim ki, o qız qayıtsın Riyadın yanına. Bir dəfə gəlmişdi, istəmirdim. Riyadın özünə də dedim. Dedim, abala, cavan oğlansa, get ginən özü bir dənə qız tap, subay evlən ginən özü ailə qur. O iki uşağın anasıdır. O iki uşağı necə atıbsa, sabah sənkilərdir. Mən bilirdim ki, gedəcək orada da doğub onu qoyacaqdır. Bax, ona görə mən istəmirdim ki, o ora qayıtsın. Onların yanından çıxanda, Ayazın yanından, elə Zərif Mehriban yaşdaydı. Saxlayaq, Zərifə getdik, çıxdıq. Mehriban yaşdaydı deyir. Dünən... BBC zəng edib Zərifin və deyir ki, çox xahiş edirəm, Zərifi çox... Biz Zəriflə bağlı bilirsiniz, heç nə demədik. Yenicə ana olub. Hətta mən dedim ki, bəlkə də çox gözəl bir ailədə xoşbəxt həyat sürür. Və həqiqətən biz ona xoşbəxtliyi arzulayırıq. Və bu ananın fikrini çəkməsin. Zərif öz uşağına yaxşan olsun. Onun kitabını bağlamaq lazımdır. Bəli, çəkiləsi ana da deyil çünki. Sənə qaynana deyib də... Deyir ki, demişəm. Orada deməyib, orada deyib bu sənəti. Bunu yazdırmıyor. O sonra... Sənət deyil bu, bu kağız parçası. Hədə bu kağız deyil, onu yazdıranda da, yəni kağız parçası mənim sənətlərimi almışdılar. Kaşlokum mənim, portmanım yoxdur. Portmanın içində vayenli biletim mənim, cəhərbi biletimdir, vəsigəm də orada. Bütün sənətlərim onun içində idi. Riyad, necə almışdılar? Biraz absurd deyil. Yox, mən absurd verim də, demirsiniz, mən sizə verim Birinci özü yalvar yaxar elədi mənə telefonda, mesajda, SMS-də, zənglər. Gəl mənə apar. Gəl apar, mənə gün verib işıq vermirlər bunlar. Qız nədir? Gəl arvadın dalıcan. Bunlar da ki, zəng elədilər mənə ki, gəl qızı götür apar günən, gəl otayım oturaq, söhbət eləyək. Ondan qabaq gətirmişdim də yəyək. Ondan qabaq gətirmişdim. Mən onu yola salmışdım, çünki özləri istədilər onu. Anasından da əlaqədə idi. Pastayanla danışıb. Yəni, bu ola bilməz. Mən elə özüm şərait yaradırdım. Sən düşünürsən ki, bugün də qaynanan gil onun yerin bilirlər. 100% 100% bilirlər. Sarın bir pişiyi ititəndə hər yana onun şəkilini yapışdırır, axtarır. Canlı bir övladı iti. Bunlar axtarmırlar. 2 ildə xəbəri yoxdur. Aydın xan müəllim, bəs nə deyirsin? Çox iddiam edir, həddindən artıq. Hər iki tərəf iddiam edir. Birincisi, Riyad mələk deyil. Riyad bilirdi ki, bu adam nikahdadır və iki uşağı var. Bu qadınla münasibətdə olub. Qeyri formal da olsa, ərarba münasibətdə olub. Aynı xan mələm, siz əgər efirə baxırdınızsa, mən görürüm. Sən nə birinci, sən nə axırıncısan.
Halkın evini yıxıban. Halkın evini kim mən yıxmışam? Çıxardan adamlar var. Nə danışırsınız siz? Mən söyləyəm. Sən bilirdin o evlidi, bilmirdin? Sizin söhbətdən xəbəriniz var? Bilirdin o evlidi. Neçə gündür buradayam. Siz deyirsiniz ki, bunun əyrisi əsi, nəyin çatmır, nəyin çatmır. Mən bir insanı düz yola çəkmək istədim. Mən onu o bataqlıqdan çıxartdım, o adamların əlindən aldım, gətirdim, adam elədim, çıxartdım ortaya. Riyad, yaxşı, o pis idi. Yəni, Riyad tək deyil, Riyad kimi oğullar var. Görür ki, biri bataqlıqda batıyır, insanlıq eləyir, əlimi uzadım, çıxarım deyir. Riyad nə bilsin ki, gəlib onun özündə batıyır. Deyirsiniz ki, ev yıxıram, mən ev yıxana oxşayıram. Nə bilirsən ki, o qurban deyil? Sən qurbansan, kim o? O, hardan qurban? 14 yaşında veriblər onu ona. Ayla, bak, problem bu ondadır, görürsünüz mü? Anası göz, anası danışır, o gözləri danışır. 14 yaşında qızımı vermişsən, ələsən, o vaxtı. Belə işlər görürəm. Mən bura niyə gəldim çıxdım? Mən bura gəlib çıxmamın səbəbi odur ki, indi bir şey də açıqlayacağım burada. Özümü sıxdım, sıxıram, sıxıram, təbirimi sıxıram, öz hayama, abırma, özümə... Amma sən açıqlama mən bir şey açıq deyəcəm, bir şey açıb deyim. Anasına pul anasına bu qızı pul göndərəndə 500 manat bir, 250 manat bir. Allah rəhmət eləsin oğluna, onun oğlu çox gözəl insan olub. Tanıyırdı, mən belə tanımışam onu. Göndərəndə onun o baş daşını düzəltməyə haqqı halal xoş olsun. Yenə olsa, yenə nəsə də lazımsa eləmək, yenə də eləyərəm. Söhbət ondan gedmir. Amma... Səni pulunu göndərirdim. Mən pulu verirdim, o göndər. Niyə demir o sözü? Yox, İngilizin pulunu göndər. Bu qədər geniş bir ürəkli olmuşsan, Riyad. Amma sən də çox səxavətli olmuşsan. Çox səxavətli olmuşam. Mənim bu anam məni belə öyrədib, məni belə tərbiyə verib ki, biz anam da mən də. Axırıncı qəpiyimizi verər, gəlib qapımı döysün, desin ki, mənə ki, qardaş, ehtiyacım var buna. Çıxardıb, axırıncı qəpiyim də cibimdə olsa, nə isə ehtiyacı, çörəyim də olsa evdə balaca tikə, onu verəcəm o adama. Niyə? Necə niyə? Ehtiyacı var onun. Öz ananın vəziyyəti belə ağır olan vaxtı, sən yaxşı oğlan kimi göstərmək gözünü... Yaxşı oğlan, pis oğlanla danışmayın da siz, qurban olun sizə. Danışmayın da, Aylın xan mənim. Uza gedirsiniz, başqa şeyə qalxıb çıxırsınız. Mən də sizə hörmətlə yanaşıram. Görürsünüz, bayaqdan sizə... İnanmıram belə insanların səhniyyətlər. Öz evində belə problem ola kiməsə kömək eləyən adamlar. O vaxtı mənim evimdə o problem olmayıb. Mən 7 il bundan qabaq ki, söhbət eləyirəm sizə. Başa üç bir sənə, anan xəstə idi, şəkər idi, düzdür mü? Anam yox, anamın ayağı yerində idi, anam normal vəziyyətdə idi. Riyad, bircə dəqiqə, mən hamıdan soruşuram. O Riyada qədər iki körpü uşağını qoyub gedibsə, Riyad nə inəsin buna? Adamın içində, adamın canında var. Riyad bilirdi nədir. 14 yaşında qul verilmiş bir qız bu. Yox, sən qul verilmiş. Riyad bilirdi, yəni ki, mən... Pazara girirsən, kartoş qalmağa. 18 yaşında. O kartoş qalmanı müqayisə eləməyək də. Yeri gəlmişkən, bir söz deyim. Bircə dəqiqə xaiş eləm, Riyad, bircə dəqiqə. Mən sadəcə gəlib deyə haşiyyə çıxmalıyam, amma həm də yeri gəlmişkən deyirəm. Erkən nikahla bağlı mübarizəni dayandırmamışam, ha? Rayonlardan biri 2 gün sonra məni qapısında görəcək. Hazır olun. Mübarizəni dayandırmamışam. Ya biz gələnə kimi? Bu hazırlaşdığınız toyu təxirə salın, səsi gəlib qulağımıza çatacaq. Ya da deyirəm, toyda çağrılmamış qonağınız var. Gözlüyün gələcəyi. 2 gün sonra 15 yaşında bir qıza toy edilməsi nəzərdə tutulur. Və mən buradan deyirəm, 100% gedib qulağına çatacaq. Çünki mən istəmirəm ki, biz girək hansısa toyu dağdaq. Mən istəyirəm ki, bu toy ümumiyyətlə olmasın. 14 yaşında tamam olub 15-ə keçən qız üçün toy çalına bilməz. Və bizim xarici səfərimiz var. Əgər bu toy baş tutarsa, o səfəri təxirə salacam. Və bir baş gələcəm o rayona. Bir daha deyirəm, 2 gün sonra 15 yaşında qız üçün toy keçiriləcək. Artıq aldığınız cehizlərdən belə, aldığınız gəlinlikdən belə əlimdə görüntülər var. Ya bu toyu təxirə salın, ya da biz gələcəyik. Qərar sizin özünüzünkü. Yəni, erkən nikahla mübarizə davam edir. 14 yaşında verilmiş qız. Bəlkə də Fərqanə 24 yaşında getsəydi, normal qadın idi, indi də normal uşaqları var idi. Elə ana-ata başdan baltalayıblar. Riyad, sən indi anladın mı?
bu özü uşaq olan vaxtı bunu ələ veriblər. Mən neyim, mənəm günahkar. Bunun psixologiyası pozulur. Amma niyə ərə vermişəm? Burada olanlar, burada olanlar asanca Fərqanəni iddiam edirlər. Amma məndən 2 yaş böyüdür. Hələ 2 yaşda böyüdür. 2 yaş məndən böyüdür. Hə, nə olsun, mən sənə başa salam. Dariyə, səni məcbur aldırmayıblar. Yox, yəni demək, bu adamın psixoloji bəzdəklənirlər artıq. Bu adam xəstə bilməyəcək. Aydın xan bəlim, axıra qədər dəstəkləyəcəksinizsə, Fərqanəni çağırın efirə gəlsin. Fərqanə gələcək. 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 Üstəlik əgər orada deyiləndə ananın dediyi iddiamlar düzdürsə, o əvvəl gəlməmişdən əvvəl mən xahiş edirəm, əlini əgər deyir ki, məni bu Riyad əlimdə sigaret yandırıb, nə eləyib, o şəkilləri də göndərsin. Söhbət ondan getmir, biz Fərqanəni, öz ailəsini, iki ailəsini atıb, uşaqlarını atıb gedən adamı müdafiə edir. Biz onu müdafiə eləmirik. Bak, görürsünüz mü? Hələ də bu hörmətli vəkil, bir dəqiqə, hər ikisi hələ də... Mən Şəfiqə Nağıyevəyəm, bu dövrəm. Bu sənsə. Hər ikisi yenə də tutduğunu bıraxmır. Eşləndən ki, 14 yaşında bu uşağı qul kimi ərə veriblər. Hələ də tutduqlarını bıraxmırlar. Buna gedəndə uşaq 14 yaşında öldü. Fərqanənin yanında olmayıblar. Buna gedəndə artıq deməli... Psixolog. Baxın, psixologiya ilə məşğul olan adam bilir. 14 yaşında ələ gedən qadının psixologiyası elə pozulub ki, o heç var, mənəvi cəhətdən böyülmür. Elə 14 yaşında da... Aydın xan müəllim, 14 yaşında gedən qadın evlənəndə o 14 yaşında... Bəli, 2 yaşda Riyaddan böyülür. Psixologiyası elə pozulub ki, Aydın xan müəllim, bir dəyə qatılaq aslında. Riyad dedi ki, mən ona tamamilə yeni həyat verdim də. Harada tapmışdı Riyad onu? Harada tapmışdı Riyad onu? Şans veribdi də, bir qadını qutarıbdı da bataqlıqdan. Bataqlıqdan qutarıbdı. Birincisi, biz Azərbaycan mentalitetində danışırıqsə, heç bir adam gedib barda kimsə tapıb özünə evlə. Bardan kimsə tapmamışam, imə. Harada tapmışsan onu? Deyirəm, mən özüm oradan çıxanda görmüşəm. Siz bilmirsiniz ya hadisəni. Qızı harada tapmışsan, harada evlə, yaxşı, sevmişsən. Yəni, hörmətə layiqsən, söz yox. Sevmək yox, imə. Şəfiqə xanımı yanıma çağırma səbəbim. Səsimizi eşitdilər və mən buradan deyirəm, səyyarəni yarımçıq yoldan saxlayın, geri göndərin. Sabah açıqlayacaq, nə qədər yardım etmək istəyənlər var. Əla, sabah, hər şeyi tamaşaçı görəcək.